20 ilə yaxın iki atlet qeydman növü ilə məşğul oluram. Bunun 10 ilini idmançı kimi fəaliyyət göstərmişəm. Hal-hazırda mən Atletika Federasiyasında qaçış komitəsinin sədriyəm və eləcə də məşqçi olaraq çalışıram. Qaçış bir başqa bir dünyadır deyərdim. Çünki qaçışla məşğul olanda daha insan özünü yumraq hiss eləyir, sağlam hiss eləyir. Qaçış insanlarda qan dövranı yaxşılaşdırır və həyatlarını dəyişir, belə deyək. Və biz şahid olmuşuq ki, bəzi insanlar qaçışa gəldikdən sonra həyatları daha dəyişmişdi, daha sərbəst olmuşdular, daha güləruz olmuşdular, daha sakit olmuşdular, əsəbi olaraq sakit olmuşdular. Və ona görə də insanlara istərdik ki, qaçışla məşğul olsunlar, sağlam olsunlar, öz övladlarını qaçışa gətirsinlər, sağlam həyat tərzini yaşasınlar. Bunun üçün bizim məşqlərimiz var, klublarımız var, hansı ki, bunların işləyir və biz eventlər təşkil edirik qaçış komitəsi olaraq ki, insanları cəlb eləyək, orada iştirak eləsinlər, qaçsınlar, əylənsinlər, həftə sonlarını əyləncə olaraq keçirsinlər. Və buradan səslənirəm bizi qulaq asanlara ki, idmanla məşğul olsunlar, təkcə qaçış yox, elə başqa idmanlarla məşğul olsunlar ki, öz həyatlarını, həyat tərzlərini sağlam formada qurulsunlar.